Salam değerli izleyicilerimiz. Biz bugün yine Şəmkir rayon avtovağzalındayıq. Bizə olunan müraciətlə əlaqədar Şəmkir avtovağzalına yenidən reportaj hazırlamaq qərarına gəldik. Çünki keçən sayımızda göstərdiyimiz çəkilişdən sonra çoxlu sayda müraciət, hətta Şəmkir sakinlərindən də bizə müraciət edən oldu və bu məsələni işıqlandırmamızı xahiş etdilər. Göründüyü kimi, avtovağzal əhatəsi boşdur, ictimai nəqliyyat vasitələri yoxdur, kassa və çox gözəl. Hanım Çinarlı'ya bilet alır. Bilet var da Çinarlı'ya. Sağ olun. Sağ olun. Bakıya bilet verin ben. Bakıya bilet verin. Bakıya bilet verin. Üstten müdiyatımızı çağırın da ben. Elçin Məlimi çağırın da. Sən yetim məlum çağır, yetim məlum gözü dur gəlsin. Cavan oğlan. Bir də yetim məlumu çağırın bura. Bir dəqiqə, qoy mən Seyfəliyə bilet alım sonra. Ay oğlan. Seyfəliyə bilet verin. Ay oğlan. Seyfəliyə bilet var. Mansur, Mehri, ha Mehri, Xar, Mansur. Zəhmət olmasa. Mansur, ver. Xar, Seyfəliyə. Xar, Seyfəliyə. Müdiyyətimizi çağırın. Elçin Məlimi çağırdım. Seyfəliyə yoxdur bilet. Bu necə avtovağzal? Və Seyfəliyə hardan gedirik? Biz Elçin Məlimi çağırdım. Siz Elçin Məlimi. Sərnişinsiz yoxsa? Bu çox əsələ. Hə, siz çox gözəl. O avtobus hara gedir? Bir dənə avtobus var. Gəncədir. Gəncədir. Salam. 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 Bizim kameralarımız çəkildi yəni. Kamera çəkildi. Yəni hamısı kamera çəkməklə nə mənası var ki? Kamera çəkir, avtobus yoxdur. Avtobus yoxdur, bilet vermişsiniz də yəqin ki. Yani bilet var da burada. Bəli, bilet var. Bu faktor bura gəlir. Siz verə biləcəksiniz ki, yəni tamam yoxsa gəl. Yəni sən bura biz sizə bilet. Bakıya da buradan çıxır da, yəni biletin var. Bakıya da gəl. Bura bəli, bura gəl. Yəni bura girən konkret. Bura gəl hasat da orada. Hasat da orada gəlir. Bura girən Gəncədir. Elçin müəllim. Elçin müəllim, üzr istəyirik. Bəli. Nəyə görə bura avtobuslar girmir? Yox, kimlər maniyə olur ki, avtobuslar, sərnişin avtobusları avtovağzala gəlmir və sərnişinlər qeyri-qanuni dayanacaqlardan baha qiymətə, iki qat qiymətinə biletlər alırlar. Bax, Elçin müəllim, burada cədvəl asmışsınız, Şəmkir avtovağzalından çıxış və marşrut üzrə qiymətlər. Yəqin ki, hamı görür. Baxın, burada siz yazmışsınız Şəmkir Kür qəsəbəsi 0.14 azin. Yəni 40 qəpik bütün avtobusların qiyməti var. Bəs necə olur ki, bu sərnişinlər mi hüquqlarını bilmirlər? Yoxsa avtobus sürücüləri özbaşınalıq eləyir? Nəyə görə 80 qəpiyə gedirlər? Sadəcə bura avtobuslar girmədiyi üçün
kənar yerlərdə işlədiyi üçün, buradan istifadə eləmədiyi üçün bu qiymətlə bilir. Onlar da özləri üçün öz qiymətlə bilir. Bizdən kim müraciət eləsə, orada mənli qiymətimiz onunla biletini belə ki, cədvəlimiz asılır, heç bir şey gizlətməmişik, hər şey gözlə bağlıdır. Yəni, avtobuslar avtovağzala daxil olsa, o qiymətə mən bilet alıb gedə bilərəm və istədiyim yerə. Üçüncü gün burada olan hansı avtobuslar ki, buradadır, onların hansına siz bilet istəsən, onu yalanan qiymətini biletini alıb gedirəcək. Maniyyəçiliyi yəqin ki, nəqliyyat departamenti eləyir, eləmi? Avtobuslarını bura gedir. Mən bir söz deyə bilmərəm, sadəcə dəfələrlə müraciət olunmuş sözlərə ki, siz vağzalda istifadə eləməlisiniz. Departament koymur planşuş çizmeye, avtomatları koymur. Yani bizden de buna müracaatımız sana prezidentlerdi, nakliyat nazirliğindeydi. Sizden çok bahşedi, bizim avtovağzalımız olur, avtovağzalımızdan bizim manşurumuz var. Hamısı özel, departamentin katkından açılan bir şeyler. Avtovağzala girmiyorlar. Departamentte her ay 160 manat ödüyor. Siz gelsin ve gelsin. Elbette kim istemez ki? Yani bu vağzal da yararlı, sen bir şerefsi var. Meyen istesi geldi, meyenleri geldi. Yani onun yararlısı sabahı ben de. Ben çok asıl bir müracaat edeyim. Bizim avtovağzalımız bu orada. Her ay özünün avtovağzalı asıl. Böyle, geri kanunu dayanacakların. Hətta departament icazə verir, bu qar mənim, nazim mənim, icazə verir ki, bizim qanunsuz 3 dənə avtovağzalımız var, 2 dənə qanunsuz. Bəli, hətta Şəmkir şəhər sakinlərinin sakinlərin etirazı da var. Hansı istiqamətə bilet istədilər? Bakıya. Seyfəliyə istəyir. Hansı tərəfinə? Çaylı? Mansur. Mansur. Onlar haradan gelir? Yanımlar bura gəl. Pazarı çıxırlar. Oldu, çox sağ olun. Yanımlar mən də gəlmək. Bəli, üzümüzü tutub əlaqədar təşkilatlara müraciət edirik. Təkrar-təkrar bizə müraciətiniz əsasında biz bugün yenə araşdırma apardıq. Bizim çağırışımıza cavab verən olmuyor. Daha yüksək distansiyalara müraciət eləmək məcburiyyətində qalmışıq. Ardı var. İnşallah.